Yüksək xidmət və keyfiyyəti ilə seçilən Bravo bugündən 3 yeni ünvanda fəaliyyətə başlayıb. İzləyək. Yerli və dünyanın dörd bir yanından gətirilən təzə və təravətli qida, keyfiyyətli qeyri-qida malları, daim yenilənən zəngin çeşidi, əla qiymətləri, xüsusi təklifləri, promo kampaniyaları ilə xidmətinizdə olan Bravo bugündən 3 yeni ünvanda sizi qarşılayacaq. Yeni mağazalar Səməd Vurğun küçəsi 667-ci məhəllə, Zabitlər parkı ilə üzbəüz, Sabunçu qəsəbəsi Seyid Hüseyin küçəsi 1, 3 aylı kliniki xəstəxanaya yaxın və Xırdalan şəhəri Heydər Əliyev prospekti 240 ünvanında Heydər parkı ilə üzbəüz fəaliyyət göstərir. Bravo gündəlik alış-veriş üçün doğru ünvandır. Burada siz Bravo özəl ticarət markasına məxsus qida məhsullarını aşağı qiymətlərlə əldə edə biləcəksiniz. Hər 3 ünvanda fəaliyyət göstərən Bravo Marketin Güləruz komandası həftənin 7 günü səhər saat 8-dən gecə 23-ədək canla başla xidmətinizdədir.